Alaşanda xüsusi karantin rejiminə əleyhinə ad günü məclisi təşkil edilməsinin qarşısı polis əməkdaşları tərəfindən alınıb. Şəhər ərazisində yerləşən 5+ adlı kafedə oranı izarə əsasında işlədən Hənifə kənd sakini Dilbər Mustafaeyvanın özünə doğum günü münasibəti ilə məclis təşkil etdiyi məlum olub. Obyektdə baxış zamanı karantin qaydalarının pozulduğu aşkar edilib. Dilbər Mustafaeyova və qonaqlar barəsində qanunvericiliyə uyğun olaraq inzibati xətalar məhzəlləsinin 211-ci maddəsi ilə cərimə protokolu Hart up. Nope.